Bakı şəhərinin Nizami rayonunda partlayış baş verib. Oxazın məlumatına görə hadisə rayonun Elşən Süleymanov küçəsində yerləşən çox mərtəbəli binada baş verib. Belə ki, yaşayış binasında baş verən partlayış nəticəsində evdə olan iki nəfər xəsarət alıb. Xəsarət alanlardan biri qadın, digəri isə az yaşlı imiş. Qeyd edək ki, qadın hamilədir. Onlar dərhal Respublika Yanıq Mərkəzinə yerləşdirilib.